Marneuldə Gürcüstanın yenilənmiş 15-ci poçtu açıldı. Əhali bugündən etibarən artıq xüsusi servisdən istifadə edə bilərlər. Açılışa Marneuldin yerli hökumət nümayəndələri, Gürcüstan İqtisadiyyat Nazirinin müavini David Xuçişvili, Gürcüstan Poçtunun baş direktoru Levan Çikvayidze və dəvət olunmuş qonaqlar qatılmışdılar. Xidmətdə 12 yerli şəxs işə götürülüb. Müasir əşyalarla və texnikalarla təchiz olunmuş poçt əhaliyə komfortlu şəkildə xidmət göstərəcək. Gürcüstan miqyası ilə 2633 vətəndaş poçt xidmətinə işə götürülüb. Gürcüstan poçtu infrastrukturlu layihələrin həyata keçirilməsi üçün maliyyə dəstəyini davam etdirir. Bugün Marneuldə yeni açılan xidmət mərkəzini sizə təqdim edirik. Xidmət mərkəzinə 12 yerli işçi götürülüb. Gələn il 4 yeni binanın Barjomi, Gurcani, Tbilisi və Trialeti-də inşasına başlanacağı planlaşdırılır. Oxşar tədbirləri biz davam etdirməyi düşünürük. Marneuld munisipalitetində yüksək keyfiyyətli xidmət mərkəzinin fəal göstərməsi mütləqdir. Sevinirəm ki, Marneuld munisipalitetinə Gürcüstan poçtu belə bir hədiyyə təqdim etdi. Əminəm ki, əhali müasir standartlara uyğun olan bu xidmət mərkəzindən məmnun qalacaqlar. Bu yeniliklə hamını təbrik edirəm. Belə bir xidmət mərkəzinin olması əhali üçün önəmlidir. Artıq Tbilisiyə getməyə ehtiyac olmayacaq. Sevinirəm ki, Marneuldə xidmət mərkəzi açıldı. Marneuld munisipaliteti fəal rayondur. Mən belə infrastrukturlu layihələri hər zaman alqışlayıram. Bugün Marneuldin Mülki Məşğulluq Mərkəzində beynəlxalq təşkilat olan Kievitek Yorgika təşkilatçılığı ilə məktəb direktorları və Marneuldin Resurs Mərkəzinin nümayəndələri ilə Çexiyanın Təhsil Nazirinin müavini görüşdü və öz ölkəsinin təcrübəsini bölüşdü. O, ölkəsinin Avropa Birliyinə üzv olduqdan sonra baş verən dəyişikliklərdən danışdı. Layihə artıq 2 ildir həyata keçir ki, başqa sferadan gəlmiş qonaqlar yerli əhali ilə görüşərək təcrübələrini bölüşürlər. Layihənin əsas məqsədi Avropa Birliyi haqqında və Gürcüstanın Avropaya yolu haqqda əhaliyə məlumatlar çatdırmaqdır. Həyata keçmiş və planlaşdırılmış başqa fəallarımız da var. Bugün Marneuldə Çexiyanın Təhsil Nazirinin müavini qonaq gəlib. O, Marneuldi Qardabani Məktəb direktoru ilə görüşür və Çexiyanın təhsil proqramı haqqında söhbət edir. Bugünkü görüş çox önəmli görüşdür. Çünki Marneuldə bizlə Çexiyanın Təhsil Nazirinin müavini görüşür. Biz direktorlar üçün onun təcrübəsi maraqlı və önəmlidir. O, bizə Çexiyadakı təhsil proqramları haqqda danışdı. Mən bura təşkilatın dəstəyi ilə gəlmişəm. Mən bugünkü görüşdə Çexiyanın Avropa Birliyinə üzv olduqdan sonra baş vermiş dəyişikliklərdən və Çexiyanın təhsil proqramları haqqda söhbət açacağım. Bugün beynəlxalq təşkilat Kivitek Yorgikanın təşkilatçılığı ilə Ceretil kəndinin bələdiyyəsi binasında Slovakiyadan gəlmiş fermerin yerli fermerlərlə görüşü baş tutdu. Slovakiyalı fermer öz təcrübələrini yerli fermerlərlə bölüşdü. Görüş adətən sual-cavab rejimində keçdi. Marneuld munisipalitetinin Ceretil kəndinin bələdiyyəsi binasında bugün beynəlxalq təşkilat Kivitek Yorgikanın təşkilatı ilə Slovakiyadan gəlmiş fermer yerli fermerlərlə görüşərək öz təcrübələrini bölüşür. Bu görüş birinci görüş deyil. Bundan əvvəl bizim Marneuldin müxtəlif bölgələrində görüşlərimiz baş tutdu. Mənim fermerlərlə bugünkü görüşümün məqsədi bir neçə il ərzində yığdığım təcrübəmi yerli fermerlərlə bölüşmək idi. Sevinirəm ki, görüş uğurlu və maraqlı keçdi. Böyük fermer olmağına baxmayaraq, ancaq gəlibdir. Bu istədiyi şeyləri bizə öyrədir. Sağ olsun da razıyıq. Bir neçə...